Gəlin ideal qaz birliklərimizə qısaça nəzər salaq. İdeal qaz haqqında hansı fərzələrimiz var? 1-ci fərzəmiz molekullar arası qarşılıqlı əlaqənin olmamasıdır. Bəs bu nə deməkdir? Bunun nümunəsi olaraq hidrogen rabitəsinə baxa bilərik. Deyək ki, iki qonşu su molekulu var və hər bir oksigen atomu 2 hidrogen atomu ilə birləşib. Bu da qaz halında olduğundan bunları su buxarı kimi nəzər alacaq. Bildiyimiz kimi Oksigen qismən mənfi yüklü və hidrogen isə qismən müsbət yüklü olduğundan, bu molekullar bir-birini cəzb edəcək. Bu məşhur hidrogen rabitəsidir. Deməli, bu molekullar arası qarşılıqlı təsirdir. Ənəcə də, molekulların polarlığı baxımından oxşar olduğuna görə, buna dipol-dipol qüvvəsi kimi də baxa bilərik. Həmçinin, van der Waals qüvlərində düşünə bilərik. Bu molekullar qarşılıqlı təsirlərdə bir tərəf müvəqqəti olaraq polarlaşaraq Qonşu molekulun digər tərəfindən cəzb olunma ya da itirə bilər. İdeal qazlar və onun tətbiqində molekullar arası qarşılıqlı təsirin heç olmadığını ya da çox az olduğunu nəzərə alırıq. İdeal qazlar bu təsirə malik deyil. Real qazlarda isə onları ideal qaz kimi düşünmək üçün bu qarşılıqlı təsirin heç olmadığını ya da çox az olduğunu təsəvvür etməliyik. İkinci fərziyəmiz qazın, yəni qaz molekullarının həmçinin qazın həcminə nəzərən çox kiçik olmasıdır. Deməli, qaz molekullarının həcmi çox cüzdür. Bu isə o deməkdir ki, həqiqətən ideal olan heç bir qaz yoxdur. Şübhəsiz bütün qaz molekulları müəyyən həcmə malikdir və onlar arasında van der Waals qüvvələri də daxil olmaqla bəzi molekullar arası qarışıqlı təsirlər mövcuddur. Lakin qazlarla qarşılaşdığımız bir çox hallarda bu fərziyələr məna kəsb edir. Deməli, bunlar nisbətən yüksək temperaturda alçaq təzyiqdə real qazlar üçün mümkün fərziələrdir. Əlbəttə, bu qaz üçün temperaturun nə qədər yüksək yaxud təzyiqin nə qədər alçaq olmağından asılı olacaq. Başqa sözlə desək, qazlar kondensasiya nöqtəsinə yaxınlaşdıqca daha az ideal olmağa başlayırlar. Yəni əgər temperaturu azaldsanız yaxud təzyiqi artırsanız, onda qaz halından maye halına keçmə ehtimalınız daha çoxdur. Beləliklə Kondensasiyaya yaxınlaşdıqca qaz daha az ideal davranacaq. Ancaq əvvəti videolarda gördüyümüz kimi, əgər bu fərzələri irəli sürə bilirsinizsə, onda ideal qaz qanununu tətbiq etmək mümkündür. Tənzif vurulsun, ideal qazın həcmi bərabərdir mol sayı vurulsun, universal qaz sabiti vurulsun, Kelvin ilə ifadə olunmuş temperatur. İndi isə ilk öncə gəlin bu qaydanın Bir çox qazlar üçün yüksək temperaturda və alçıq təzyiqlərdəki doğruluğunu araşdırırıq. Daha sonra isə nəyə görə bu qaydanın kondensasiya nöqtəsinə yaxınlaşdıqca, yəni temperaturun alçaq yaxud təzyiqin çox yüksək olduğu nöqtələrdə pozulduğunu düşnəc. Bunun üçün üç hala nəzər yetirəcəyik. Birinci halımız budur. Yüksək temperatur və alçıq təzyiq. Sonra alçıq temperatur. Daha sonra isə yüksək təzyiqləri üçün göstərəcəyəm. Əvvəla real qazlar üçün yüksək temperatur və alçıq təzyiqdə nəyə görə bu yığılındır baxaq. Gəlin bura bir qab çəkim. Bu qabın divarıdır. Əlbəttə bu qab üç ölçülü fəzada yerləşib. Bunu onun en kəsi yaxud iki ölçülü forması kimi təsəvvür edə bilərsiniz. Daha sonra ətrafı sıçrayan molekulları da çəkim. Deməli temperatur yüksək olduğundan zərrəciklər olduqca sürətlə hərəkət edəcəklər. Lakin Təzyiq aşağı olduğundan toquşmalar az olacaq. Xüsusilə də qabın divarları ilə olan toquşmalar. Deməli bu real qazdır. Onun molekulları isə müəyyən həcm tutur. Onların real həyatda olduqlarını təsəvvür etsək, onda qonşu molekullar arası qarışıqlı təsir də olacaq. Ancaq temperatur yüksək olduğuna görə zərrəciklər çox sürətlə hərəkət edirlər və onların yaxınlaşaraq əlaqədə olması üçün imkan yoxdur. Anton hidrogen rabitəsi və ya başqa bir şeydən alınan cazibətmə qüvvəsi bu vəziyyətdə heç bir rol oynamır. Eyniylə təzyiq aşağı olduğundan toquşmaların sayı az olacaq. Onda məntiqi olaraq qazın həcminin qabın həcminə nəzərən çox cüzi olduğunu təsəvvür etmək olar. Yəni qab qaz molekulları nəzərən çox böyük olduğundan onların qarışıqlı təsirinə araşdıran zaman bir-birinə olan qarışıqlı təsirini nəzərə almayacaq. İstər bir-birləri ilə toquşaraq elektrostatik iterəmə yarandığından, istərsə də bir-birlərindən çox uzaq olduqları üçün hidrogen rabitəsi yaxud dipol-dipol qarışıqlı təsiri heç bir rol oynamayacaq. Gəlin ideal qaz qanunlarını nəzər salaq və onları tətbiq edək. Danışdığımız digər hallara baxaraq davam edək. Deyək ki, alçıq temperaturumuz var. Bu halda yenidən eyni qabı çəkəcəyik. Əgər bu ideal qazdırsa, yaxud ideal qaz olduğunu fərz etsək, onda temperatur ciddi bir rol oynamayacaq. Ancaq bu halda temperatur aşağı olduqundan, qoşu molekullarda cəzbətmə qüvvələrinin təsiri olacaq. Çünki artıq sürətlə hərəkət etməyəcəklər. Əgər cəzbətmə qüvvələri öz təsirini göstərsə, aşağı temperaturda həcm, temperatur və molekulların sayı sabit qalacaqmı? Sizcə aşağı temperaturda real qazın təzyiqi ideal qazla müqayisədə çox yağod az olacaq. Təklif edirəm ki, videonu dayandırıb bu barədə düşünəsiniz. Temperatur, həcm və mol sayını ideal və real qazlar üçün sabit qəbul edək. Əgər real qazın təzyiqini ideal qazın təzyiqi ilə müqayisə ediriksə, aralarındakı əlaqə necə olacaq? Belə ki, real qazda zərrəciklər bir-birlərinin yanından ötüb keçirlər. Yəni onlara hidrogen rabitəsi və van der Waals qüvləri ilə bir-birlərinə cazibət etməyə daha çox zamanlar olacaq. Beləliklə, onlar bir-birləri ilə toquşmağa yaxud yaxınlaşmağa divara dəyməkdən daha çox vaxt sərf edəcəklər. Əgər iki müxtəlif hal üçün aşağı temperaturu sabit saxlayırsınızsa, eləcə də həcm və molekulların sayını sabit saxlasanız, real qazın təzyiqi ideal qazınkindən aşağı olacaq. Düşünün ki, Yelidan kondensasiya nöqtəsinə çatacaq qədər temperaturu azaltmısınız. Onda zərrəciklər o qədər yavaş hərəkət edəcəklər ki, artıq bir-birlərini cəzb etmək yaxud cəzb etmə qüvvəsini artırmaq imkanları olacaq. Beləliklə, aşağı temperatura görə kinetik enerjiləri bir-birinə ötürəcəklər. Bunu zərrəciklərin bir-birini tutması kimi də düşüne bilərsiniz. Hansı ki, beləcə onlar maye halına keçirlər. Eyni ilə subxar molekullarında da Temperatur kondensasiya yaxud qaynama nöqtəsinə qədər azaldıqda eyni hadisə baş verir. İndi isə digər hala baxaq. Deyək ki, təzyiq yüksəkdir. Gəlin real qazla ideal qazı həcmlərinə görə müqayisə edək. Bu halda temperatur, təzyiq və mol sayını sabit qəbul edəcəyik. Eyni dəqiqəni yenidən çəkəcəyəm. Əgər buradakı ideal qazdırsa, onda təzyiqin yüksək olması fərq etməyəcək. Belə ki Bu zərrəciklər təkcə qaba yox, həm də bir-birilərinə tez-tez dəyəcəklər. İtiyaq qazı üçün həcminə qədər təəssüfsiz gördüyünüzdən aslı olaraq zərrəciklərin qabla olan toquşmalarını bir o qədər nəzərə alırsınız. Ancaq əgər təzyiq kifayət qədər yüksəkdirsə, deməli onda toquşmaların sayı da çox olacaq. Həcminin belə önəmli olduğu bir anda təzyiqə sahib sıxlamaq istəyirsinizsə, real qaza daha çox yer verməli olacaqsınız. Çünki toquşmalar hələ də davam edir. Çünki bu halda real qaz molekullarının həcmi daha çox önəm daşayacaq. Bu da ikinci fərziyyəni pozmuş olacaq. Deməli, ən yüksək təzyiqi sabit saxlamaq üçün real qazın həcmi ideal qazın həcmindən daha çox olacaq. Belə ki, kondensasiya nöqtəsinə yaxınlaşmağın digər bir yolu da təzyiqi yüksək dərəcədə qaldırmaqdır. Ümumiyyətlə, temperaturu azaldıb təzyiqi artırsanız, molekullar bir-birinə yaxınlaşaraq daha çox əlaqədə olacaq və maye halına keçmiş olacaqsınız. İdeal qaz qaydaları və ideal qaz qanunu bir çox qazlarda yüksək temperatur və aşağı təzyiq halları üçün qəbul olunur. Ancaq həmin halları araşdırdıqda qaydalar biraz pozula bilər.